son vaxtlar sosial şəbəkələrdə Tosu Zəngilanlı kimi tanınan TikToker vəfat edib. Mərhumun dostu onun vəfatı ilə bağlı təfərrüatları açıqlayıb. Bildirib ki, TikToker gecə yatıb və oyanmayıb. Anası keçən il rəhmətə gedib. Qardaşı ilə yaşayırdı, köklükdən və nəfəs alma problemindən əziyyət çəkirdi. Həkimlər deyirdilər ki, arıqlamaq və sonra əməliyyat lazımdır. O da elə şeylərə inanmırdı, içki çox içirdi, yemək də çox yeyirdi, nəticəsi də belə oldu, yatıb durmayıb. Mərhumun anasının yanında dəfn ediləcəyi bildirilib.